DSP Elektroniksin Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğuyla axşamdan axşama başladı. MTV-də axşam şovusu Mikayılın təqdimatında axşamdan axşama. Ciao bella ciao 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 e se io muoio da partigiano tu mi devi essere felice e se delire lassi un montagna. Passeranno, oh bella ciao, bella ciao, bella ciao, ciao, ciao. E le genti che passeranno mi diranno che bel fior. E questo è il fiore del partigiano. Oh bella ciao, bella ciao, bella ciao, ciao, ciao. Questo è il fiore del partigiano, morte per la libertà. Super, super. Axşamınız xeyir olsun, dəyərli tamaşaçılar. Buyur, Tural. Əyləş. Bugün də Tural qismətin çox sevdiyimiz, dəyərli dostumuzun gözəl ifası ilə başladı. Axşamınız xeyir olsun, söyləyirəm, dəyərli tamaşaçılar. Bəli, artıq qonaqlarımız bəlli idi sizlərə ki, kimlər olacaq. Anonslardan baxmışdınız, izləmişdiniz və bugün də
Tural Qismət, Özgözüm. Mən bildim ki, Xamisin sifarişi ilə oxudun. Xamis əksər toylarda bu mahnını rəqs edir. Özdə, bax, kəs elə olaydı. Yo, elədir. Dəyişib. Bəli. Qonaqlarımızın hər biri də xoş gəliblər, səfa gətiriblər. Tural Qismət, Əzim, öz gözəl ifası ilə salamladı tamaşaçılarımızı. Eyni zamanda Aydan, hər şey gözəldir. Bilirəm, hər zamanki kimi pozitiv bir enerji ilə gəlmişsən. Təşəkkürlərlə. Gələn kimi də Tural bəyin rəqsi, ən sevdiyim rəqslərdən biri Bella Ciao-dur, mahnılardan biri. Ondan gəldi yelə. Mahnının adı nədir? Bella Ciao. Bəli, sağ ol mənim gözəlim adlanır. Sağ ol mənim gözəlim. Bella Ciao. Aha, bəli. Eyni zamanda Fərhad Tufan, mənim dəyəri dostum, qardaşım, sirdaşım buradadır. Mən elə verilişdən öncə də xüsusi vurguladım. Sulduz İmanlı'nın yanından elə bərabər şəkildə gəlirik. Orada Sulduz sual etdi ki, həqiqətən getdi, gedəndən sonra deyir, adam özü olmayanda onun haqqında danışmaq lazımdır. Mən Sulduzun özündən də söylədim ki, musiqiçi dostlarımızın arasında həqiqətən mənim yeganə olaraq dostluq etdiyim, sirdaşlıq etdiyim Fərhad Tufandır və o belə bir söz var, deyir ki, filan kəs hara desə gedərəm. Həqiqətən Fərhad da günün hansı saati olursa olsun, mənə nə desə baş üstə deyərək oradayam. Çünki bilir, xətri nə qədər əzizdir mənim üçün. Çox sağ ol, dəyərli qardaşım. Dəyərli televiziya tamaşaçılarını salamlayıram. Hər birinizə uzun ömür, can sağlığı arzuyuram. Dəyərli qonaqlar, dostları bugün burada gördüm. Çox sevindiyim. Aydan xanım illərin dostudur, sənətkarıdır. Mən Tural qardaşım da illərin sənətkarıdır. İllərdir bir-birimizi tanıyırıq. Bizim dəyərli xanımımız da xoş gəlib. Xoşbəxt xanım, bəli. Mən xüsusi vurğulayacaq. İnşallah bir gün çox gözəl veriliş olacaq. Təşəkkür rəhbəri başda olmaqla hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ ol, əzizim, gəldiyin üçün. Və mən dəfələrlə efirdə Yovşan Klinikası haqqında danışıram. Hətta bizim dəyəri sponsorlarımızdan biridir. Mən belə deyək də, verilişdən sonra da hətta balaca, Allah bütün balaları saxlasın, balaca uşaqlar da belə məni görəndə artıq verilişin adını sponsorun adı ilə vurgulayırlar ki, Yovşan, çünki adı da gözəldir deyə uşaqlar da o adı daha yaddaşlarda saxlayırlar və tanınmış terapeutimiz, bizim dəyəri sponsorumuz Xoşbəxt xanım Ağayeva. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Buyurun mikrofona, süngərli mikrofonu götürün və bugün də bu yayın isti günlərindən birində dəvətimizi qəbul etdiniz, gəldi. Çünki lazım idi. Yaxa mikrofonunuz var imiş. Niyə mən bunu tamaşaçılarımızın adından sizə təşəkkürümü bildirəm? Çünki mən zatən burada Yovşan Klinikası haqqında geniş məlumat verirəm hər dəfə. Amma xüsusi o məlumatlar var ki, o suallarım olacaq, pasiyentlər tərəfindən olan suallar. Siz də o sualları bugün cavablandıracaqsınız. Xoş gəlmişsiniz. İnşallah, təşəkkür edirəm. Çox sağ olun. Allah şizavan diləsin. Növbəti qarşıdan gələn işinizdə də müvəffəqiyyətlər arzulayıram. İstər sizə, istər özümüzə, ümumiyyətlə Azərbaycanda zəhmətlə nəsə bir iş görüb dövlətimizə, dövlətçiliyimizə xidmət edən hər kəsə öz dərin təşəkkürümü bildirirəm. Biz də öz adımızdan sizə öz təşəkkürümüzü bildiririk, çünki sağlamlığın keşiyində dayanan həkimlərimiz var olsunlar, şərəfli bir peşədir və bugün də mən belə deyək də, adətən canlı görmək başqa məsələ idi. Reklam çarxında zatən bizim tamaşaçılarımız hər dəfə görürlər ki, mən özüm orada olmuşam və orada gedəndə də pasiyentlərin məmnunluq hissini kənardan hiss edirsən. Çünki ən ümdəsi klinikada qiymətlər münasib olmalıdır, bu Yovşan Klinikasında var. Klinikada peşəkar həkimlər, mən hər dəfə sponsorlar haqqında məlumat verəndə Yovşan Klinikasında söz açanda ilk cümləm o olur ki, Yovşan Klinikasında müasir tibbi avadanlıqlar var, buna söz yoxdur. Və eyni zamanda həmin yeni tibbi avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlər var. Başda Xoşbəxt xanım olmaq şərti ilə bugün Yovşan Klinikası bilirsiniz ki, Biləsuvar şəhəri Eydər Əliyev prospekti 33 ünvanında yerləşir və təkcə Biləsuvar şəhərində cənubda olan həkimlər deyil, eyni zamanda paytaxtdan dəvət olunan peşəkar professorlar var, həkimlər var, biz onu açılışda da gördük, eləcə də digər günlərdə də dəvətdə olan həkim qonaqlar var ki, gəlib elə cənubların xidmətində dayanır. Cənub deyəndə ki, belə deyək, cənub deyəndə hər dəfə məsələn fikirləşirlər ki, Salyandır, Cəllabaddır, Masallıdır, Lerikdir, Astaradır. Eyni zamanda mən özüm canlı şahid olmuşam ki,
yol rahatlığı da var. Allah dövlətimizi qorusun, dövlət başçımızı qorusun ki, bax o rahat bir yol var ki, Biləsuvara Beyləqandan rahat gəlmək olur. Saatlıdan Sabirabaddan da mən orada pasiyentlərdən gördüm ki, yaxınlaşıb dedilər Mikail bəy, biz Beyləqandan gəlmişik. Yollar, biz Saatlıdan Füzulidən gələnlər var. Bəli, az sonra geniş şəkildə Yovşan Klinikası haqqında yenə söhbət açacağıq. Zamanımız var, vaxtımız var. İstəyirəm bu vaxtdan istifadə edək və Aydan xanımdan gözəl bir ifanı dinləyək. Buyur əzizim, meydan sənin. Təşəkkürlər. Bəli. Aydandan da həmişə olduğu kimi gözəl bir performansla ifanı dinlədik. Dəyərli sponsorlarımız haqqında söhbət açmaq istəyirəm bu məqamda. Sponsorlarımızdan DSP haqqında danışacağıq ki, DSP bir dünya brendidir. Elektrik məişət avadanlığı içərisində bir nömrədir və bugün DSP-dən təqdim olunan hər bir elektrik məişət avadanlığını yüksək keyfiyyətlə və təbii ki, zəmanətlə Sədərə Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 19-un girişi mağaza 162-163 ünvanından tapmaq mümkündür. Eyni zamanda onu da söyləyim ki, DSP-də həm toptan həm də pərakəndə satış var. Eyni zamanda DSP.Azərbaycan Instagram səhifəsi var ki, həmin Instagram səhifəsinə daxil olmaqla yetərincə məlumat əldə edə bilərsiniz. 070-777-0303 nömrəsi aktivdir, əlaqə saxlayın. Digər sponsorumuz da Yovşan Klinikasıdır. Bəli, mən istəyirəm ki, Yovşan Klinikasının ünvanını bir daha səvə-səvə vurğulayım ki, Yovşan Klinikası, əziz cənublar, artıq heç bir uzağa getməyə ehtiyac
qalmayıb. Çünki canımızın tam mərkəzində Heydər Əliyev, Biləsivan şəhəri Heydər Əliyev prospekti 333 ünvanında Yovşan Klinikası fəaliyyətə başlayıb. Müasir tibbi avadanlıqlarla və ən əsası da həmin tibbi avadanlıqlardan yetərincə məlumatda olan peşəkar həkimlərlə. Diqqət, mən artıq həftələrdir söylüyürəm ki, bir neçə həftədir ki, 170 manata olan check-up mayinə, elədir mi? İndi 100 manatadır. Bəli, Tural, 100 manata check-up mayinə. Bu, heç bizim paytaxtımızın əksər klinikalarında yoxdur, amma məhz Yovşan klinikasında var. 055-558-0809 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Hər dəfə söyləyirəm ki, eyni zamanda qiymətlər onsuz da çox münasibdir, amma bir də, bax, elə klinikanın rəhbərinin yanında söyləyirəm ki, mən Mikailin adından Yovşan klinikasına yaxınlaşanlara da bir də xüsusi indirimlər olacaq. Yovşan, sağlam yaşam. Təşəkkürlərimiz bu qədər və mən xüsusi suallarım var. Mən bunu tamaşaçılarımızın adından ünvanlamaq istəyirəm ki, bildiyimiz el arasında belə deyək də təzyiq xəstəliyi var ki, bu təzyiq xəstəliyində müxtəlif formaları var. Və bugün həmin təzyiq xəstələrinin cavab almaq istədiyi hansı suallarıdır ki, o cavablandırmalıdır, Xoşbəxt xanım cavablandıracaq, hansı növləri var və bunun yaranma səbəbi və eyni zamanda bu səbəbin, bu xəstəliyin aradan qaldırılması, bu xəstəliyin müalicəsi. Mən istəyirəm ki, bu haqda bizim tamaşaçılarımıza məlumat versin tanımış terapevt Xoşbəxt xanım Ağayeva. Buyurun. Çox gözəl sualdır. Bugün bütün dünyanı ağuşuna almış bir xəstəlikdir. Hipertenziya xəstəliyi, arteri hipertenziya, yəni el arasında təzyiq xəstəliyi deyilir. Bütün dünyada təzyiq xəstəliyini lal qatil adlandırırlar. Soruşa bilərsiniz, nədən belədir? Çünki xoşbəxt o insandır ki, onun arterial təzyiqi 140-90 olan zaman onda baş ağrı, ürək bulanma, baş gicəllənmə olur və xəstə dərhal məcbur olub təzyiqini ölçür və onun haqqında məlumat olur, ona tədbirlər görür. Amma bəzən görürsünüz ki, xəstə bizə müraciət edib, nədir xəstəliyiz? Ayağım şişib, boğuluram, bu artıq ürək çatmamazlığının əlamətləridir. Xəstə deyirsən ki, təzyiqin olub, deyir, yox, ölçürsən, tonometri qoysan və bu dəfə yenə də Allahın varlığına şükür edirsən. Nədən? Onu ancaq Allah saxlayır. Baxırsan ki, 280, 120, 140. Bizdə sistolik və diastolik deyilən təzyiq var. Yəni, yuxarı və aşağı təzyiq. El arasında belə deyilir. Sistolik təzyiq gəlir 200, 240, 250. Diastolik 120, 140. Bu, birbaşa ölüm deməkdir. Beyin hədəfdir. Artıq beyinə qan sıza bilər, miyokard infarkt keçirə bilər, xəstə kör ola bilər, görmə sinirinə, görmə mərkəzinə. Görməyə də təsir edir. Qan sıza bilər, bəli, hədəf orqanlar, birazdan ona deyəcəm. Ona görə ona tixi ubitil deyir, əsasən ruslar, lal qatil. İstənilən anda səni öldürəm. Məsələn, el arasında belə bir şey var. Bir filan kəs isti təndirdən çıxdı, biz tərəfdə var, bilirsiniz, yəni anas tərəfdə. Təndirə girdi, təndirdən çıxdı, getdi uzandı, öldü, heç nəyə ağırmırdı. Amma heç kəs bilmirdi ki, o 240-la, 250-lə gəzir. Bu təzyiq aparır. Və yaxud çox özür istəyirəm, isti vannadan, hamamdan çıxdı, dünyasını dəyişdi. Və yaxud süb vaxtı, namaz qılan zaman bu dünyasını dəyişdi. Və buna görə də onu adlandırırlar lal qatil. Amma hər bir insanda arterial təzyiqin 10 mm civə sütunu qalxması, deməli, ürəyin ölümü ilə assosiasiya olunur. 1918-ci ilə qədər biz, ümumiyyətlə, Azərbaycan Avropa Assosiasiyasının kardioloji bölümünün üzvüdür. Yəni, kardiologiya Avropa Assosiasiyasının üzvüdür. Ona görə biz Avropa Assosiasiyasının tövsiyələrinə əsaslanır bizim protokollarımız. 18-ci ilin Avropa Assosiasiyasının protokollarına əsasən arterial hipertenziyanın 10 mm civə sütunu qalxması insan ürəyinin ölümü ilə assosiasiya olunur. Və əgər biz soruşuruqsa, hipertoniya xəstəliyinin əmələ gəlmə nədənləri nədir? Çoxdur. Birinci hökmən risk faktorlarını qoyuruq ortalığa. Deməli, risk faktorları, risk amilləri. Onlardan ən mühümü duzlu qida ilə qidalanmaq, siqaret çəkmək, adinamik həyat tərzi keçirmək, aktiv olmayan, yəni oturaq həyat tərzinə meyillik, yağlı, kalorili yeməklər yiyib, xolesterolu, indi hamını dindirirsən, xolesteroldan danışır, amma onun
növlər var. Onlar haqqında məlumatı yoxdur insanlar. Nəslində biz müasir bir dövlətdə yaşayırıq. Artıq Azərbaycan standartları dünyaya inteqrasiya edir. Hər kəs bilməlidir ki, qidalanma tərzi düzgün olmalıdır. Yəni, dadlı, nə što vkusno, eto opasno, rusların misalı var. Dadlı, nə çox ləzzətlidirsə, o daha çox təhlükəlidir. Bəli, deməli, adinamiyanı dedik, siqaret çəkmək dedik, abdominal pilənməni, həddən artıq pilənməni dedik. Yəni, meyilli olan xəstəliklərdir bunlar. Yəni, hipertoniya xəstəlikləri belə, normal insana nisbətən belə insanlarda daha çox əmələ gələ bilir. Yəni, bunun vaxtında qarşısının alınması hipertoniya xəstəliyindən uzaqlaşmaq, qorunmaq deməkdir. Bu yovşan klinikasında müalicə necə olur? Çox üzr istəyirəm. Buyurun. Bir də orada genetik faktoru nəzərdən qaçırmaq olmaz. Görürsən, nəslində, ailəsində çoxsu hipertoniyada, amma insan yəni, uzaqlaşmır bu dediyimiz xəstəlik törədən risk amillərindən. Aydındır. Bu genetik faktoru olmağı nəyə görə mən belə deyək, tam İndi bilirəm ki, çoxları bu cürdür. Məsələn, mənim özümdə xəbərim olmadan, Fərhad Tufanla bir dəfə elə təsadüfi yoxlatdırdıq. Sən demə 180-110 imiş məndə. Heç mən onu bilmirdim. Amma bu mənim atamda da var. Elə atamda adi qaydada bir 200-220 olur. Bu artıq genetikadır. Ona da yenə genetika deyib yan keçmək olmaz. Çünki hipertoniya xəstəliyin hədəf orqanları var. Hədəf orqanlar nədir? Hədəf orqanları beyindir. Beynə qan sızada bilir, iflic eləyir. Beynə qan cırılır, tökülür, hemorragi, insult deyirik ona biz. İnsult, bəli. Orada artıq xəstəni itiririk. Biz xəstənin qalması onun yaşına. Ola bilər, uşaq yaşlarda olur o. Onda xəstəni yarımçıq da olsa, 50 da olsa həyata qaytarmaq olur. Və böyrəkdir, böyrəklərdir. Hədəf orqanları dializə qədər gəlib çıxır. Dediyim kimi, beyindir. Və onu qeyd eləyəcəkdim. Hipertoniya xəstəliyinin risk faktorlarına yuxusuzluq, gərgin əmək fəaliyyəti, iş fəaliyyəti, hökmən istirahətlə düzgün remisyon, bəli, düzgün balanslaşdırılmalıdır. Əks halda o da hipertenziyon sindroma, hipertenziya xəstəliyini gətirib çıxara bilər və stres əsəb xəstəliyi özü də. Stresdən uzaq olmaq bir o qədər ömrü uzadır. Bütün xəstəliklərdə. Bütün xəstəliklərin əsasında stres dayanır. O cümlədən hipertenziya xəstəliyinin də əsasında. Və sizin özünüzə də, eləcə də ataza da mən uzun ömür can sağlığı arzulayıram. Xalqımızın sevimli sənətkarsız. Yəni, birinci növbədə ona dırnaq arası yanaşmaq olmaz. Heç başda, Yoxşan klinikasında mütləq şəkildə müalicə olunacaq. Bəli, stresdən uzaq olmalıyıq. Ruhun qidası da musiqidir. Stresi də aradan qaldıran musiqidir. Mən təklif edirəm ki, hazırda qısa reklam fasiləmiz olacaq. Qısa reklam fasiləsindən sonra ruhumuzu Aşıq Fərhadın gözəl ifası ilə qidalandıraq. Reklamlar. DSP Electronics-in Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğu ilə axşamdan axşama reklamlardan sonra davam edəcək. DSP Electronics-in Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğu ilə axşamdan axşama reklamlardan sonra davam edir.
Fərhad Tufan, eşq olsun. Fərhad, sənin bu mahnın da maşallah olsun. Elə hamı trend, trend, trend deyə səsləndirir. Həyatımın nəfəsi. Mikrofona zəhmət olmasın. Trend axırda oldu, brend. Əlbəttə brenddir. Brend. Mən özüm canlı şahid oluram ki, ey şənliklərində, yəni mümkünsüzdür bu mahnı bir 10 kərə, 20 kərə sifariş olunmasın. Özü də sümüyə də düşür, hər kəs də rəqs edir. Təşəkkür. Çox gözəl də ifa eləmişsən. Çox sağ ol. Mahnının təqdimatından çox şey asılıdır. Pis mahnı yoxdur. Bütün mahnılar gözəldir. Gərəkir ki, o mahnını səliqəli formada, gözəl formada tamaşasıya, dinləyiciyə çatdıra biləsən. Çox təşəkkürlər bir daha. Və mən xüsusi təşəkkürüm var. Saz düzümünə görə Sulduz İmanlıya dərin təşəkkürlərimi bildirmək istəyirəm. Bugünkü saz düzümümüz elə Fərhad Tufanın da mənim də Sulduz İmanlıya məxsusdur. 055-210-39-15 nömrəsi aktivdir. Əlaqə saxlaya bilərsiniz Sulduz İmanlı ilə. Sulduzun çalışdığı studiya Platin Studiyadır. Platin Studiyada çox rahat bir ünvanda yerləşir. Azadlıq metro stansiyasının yanında, Tenis Akademiyasının tam yaxınlığında. Təşəkkürlər Sulduz İmanlıya. Sulduzun toyunda da mən olmuşam da, bilirsən. Və bu yay, belə deyək, maşallah olsun, Instagram səhifəsində, sosial şəbəkələrdə baxıram, bir çox tanınmışlar, bir çox zeymalar. Eyni zamanda həkim tanışlarımız da var ki, onları da izləyirik və bilirik ki, istirahətdədirlər onlar. İstirahət etmişsə, Tural, səndən başlayaq, yoxsa hələ bundan sonra başlayaq? Yox, hələ, yox, hələ vaxt yoxdur sözüm. Hələ zaman edə bilməmsən. Bəlkə bu ay 15-dən sonra ola bilər, bir iki gün ola bilər. Bəs hara getmək fikrindəsən? Yox, Azərbaycan hüdudlarından kənar yoxsa elə bilər? Yox, yox, elə buradayam, buradayam. Buradasan. Bəs o qədər toylar hara yığırsın? Nəysə, ev yox. Yəni, mən elə bildim, indi sən ən azı İndoneziyada olarsın. Yox, bir dənə ev aldı da o günlərdə. Maşallah. Valla, bol olsun. Çox olsun. Aydan, səndə vəziyyət necədir? Allah hamın canı sağ eləsin. Amin, qardaş. Kim nə qazanır? Öznə. Mən həmişə baxıram sizlərə, deyirəm ki, sizə gələn mənə gəlsin. Sizə iş olmasın da yəni. Buyur, Aydan. Xeyr, hələ istirahət fikirləşmirəm, çünki inşallah yeni klip çəkilişidir, yeni mahnı bu günləri. İcazə verməsələr də, Mikail müəllimi çox istəyirlər, onlar bu efirdə ifa eləmək, ilk dəfə ifa eləyəcəm. Bunun klip çəkilişləri və premierası olduğundan bu yay evdəyim, Bakıdayım. Yəni, istirahət olmayacaq? Qətiyyən, həm də təzə it almışam, iki dənə itlə hara istirahətə gedim, mən yazıq. Aaa! Gördüm, böyükdür. İkin də biri 3000 haradasa. İtin biri 3000. 2-də 6000. Kəl deyəcək ki, cəmaat özün gücünə sağlayırsan, bu 2-dən itirəcək. Yox, niyə ki, qardaş, niyə ki? Varlığa nə darıq? Yox, dedin, dedin də sən. Yox, yox, mən demərəm. Mən elə söz demərəm. Mikrofonu zəhmət olmasa. Nətər o, sən mənim o şeyləri saya bilirsən. Yox, qardaş, mən deyirəm, daha da bol olsun. Bəli. Aydan, hansı qiymət almışsan? Qiyməti deməyim, amma samayet parodasıdır, yəni nadir bir parodadır. Şpitslə Xaskanın qarşığı bir parodadır. Çox gözəl bir, belə bir itdir, ax tüklərlə. Yəni, əyaq da deyəndə mənə burak çatır, belə deyim. Aha, o... Yəni, onu kinologlar daha yaxşı bilərlər. Amma mən kinolog olmadığım üçün ümumiyyətlə heç anlayışım yoxdur. Belə qəribə baxırsan, sən bilirsən də, Fərhad, itlərlə məşğul olanlara kinolog deyirlər. Bəli, bəli. Nə deyim, deyim, əlində ovuzunda qalsın, necə deyirlər, onu bilmirəm, amma hər halda... Sağlamaq ismət. Çox sağ olun. Sağlamaq ismət. Gəzdirirsən də şəhərdə. Hər gün, gündə iki dənə it, bina evində çox çətindir iki dənə itlə. Biri Karalevski pudildir, biri samayetdir və onları hər gün ən azından 3 dəfə gəzdirmək lazımdır. Neçə dəfə gəzdirirsən? Samayet maşallah, səhərdən axşama kimi sevir yeməyi. 50 kilodur, 6 aylıqda 50 kilodur yiyəcək də. Fərhad Tufan, maşallah olsun. Mən Allah Fərhadın anası mülayim ananı da canın sağ eləsin. Mən bildiyimə görə yay gələndən öz evində qalmırsan, qaynanan gildə qalırsan. Bilmirəm, bu mehribanlıq əzəli olsun, davamlı olsun. Çox sağ ol. Hər yay belə edirsən. Evin olmamağına görə ona, evin olmamağına görə. Niyə, maşallah olsun, indi açıqlayayım deyim burada. Hə, Allah canı sağlayın. Yox, mən əslində Cənub bölgəsində oldum. Mən 20-yə yaxın dövlətdə olmuşam, sən bilirsən. Azərbaycanımız çox gözəldir. Azərbaycanın çox gözəl gəzməli, görməli yerləri var. Getdikcə gedirsən, bir balaca da gedin, deyirsən, yaxşı ki,
bura geldim, buranı da gördüm. Yani çok güzeldi. Cənub bölgesinde bir hafta orada dincəldim. Öz ailemle, övladlarımla. Allah bütün balaları saxlasın. Bütün aileleri xoşbəxt eləsin Allah. Dünən atamı, anamı aparmıştım Qubaya. Getdik. Gözəl Qubada. Qubada da dincəldik. Hava sərindir, orada da çok gözəldir. Sabah yok bir sündə inşallah Qəbələyə gedirik. İnşallah. Atamla, anamla bir yerdə, ailəvi, balalarımla, övladlarımla. İnşallah bu söz vermişəm ki, məclislər başlayana qədər dayanmadan gəzəcəm. Balalarımı da götürüb. Çünki sən da... çox da əziyyət çəkmisən. Çox çətindir bizim iş rejimimiz. Demək olar ki, bu 3 ay müddətində mən saat 2-də, 3-də evə gəlmədim də. Ancaq çəkib paylaşırdım da statuslarda 5 gecəni səhərə. Yəni həkim bəyəx, dəyərli həkimimiz bəyəx buyurdu, o yatmaq söhbəti ki var. Biz yuxu üzünə həsrət insanlarıq. Tam səmimi deyirəm. Ay ildə bir 10 ay. Demək olar ki, hər mən ümumiyyətlə bax indi bu məhərrəmlikdir. Evdə olduğum müddətdə də gecə yata bilmirəm. Çünki o qədər vərdiş eləmişik ki, artıq saat 5-6 mən yatmıram. Yuxum, çünki yuxum ərşə çəkilib, belə deyək. Çünki məclislərdə, yollarda olduq. Allah kim əziyyət çəkirsə, əziyyətin yerdə qoymasın. Amin. İnşallah biz də xalqdan, eldən, cəmaatdan dolanan insanlarıq. Allah Taala elimizə, obamıza, Azərbaycanımıza gözəl günlər nəsib eləsin. Biz də onların məclislərində iştirak edəyək. Biz də övladlarımızı, belə deyək, onların hesabına göydə Allah yerdə onların hesabına gözəl yaşadaq. Var olun əzizim. Xoşbəxt xanım. Yay fəslində özdə istilər də daha çox olur. Ümumiyyətlə, yayda daha çox hansı xəstəliklərlə müraciət edənlər olur? Xəstəliklər belə deyir. Demək olar ki, onlar fəsillərlə bölünmürlər, amma onların fəsadları daha çox yay fəslində olur. Məsələn, götürək elə hipertaniya xəstəliyin, yəni təzyiq xəstəliyin. Fəsadı yay fəslində daha çox olur. Nədən? Çünki hipertaniya xəstəliyinə, ürək xəstəliyi olan insanlara deyir ki, yayda sən günəşin altında olma, maqnit dalğası olur, filan olur, həddən artıq istilər olur. Amma ümumiyyətlə xəstəliklər həmişə ilin iki fəslində daha çox fəsadlaşır. Onlardan biri payız və yaz fəslidir. Payızdan. Orada çoxlu sayda xəstəliklər demək olar. Çoxlu sayda. Ürək damar sistemi xəstəlikləri, ağciyər tənəffüs sistemi xəstəlikləri, məsələn, bronxial asmanı götürək yazda ən çox payızda çoxalır. Ümumiyyətlə, görürsünüz, belə bir misal vardı eldən, deyirdilər, mart girdi, dərd girdi. O dərd yığ yığışa görə deyil, bəziləri onu adlandırır, Novruz bayramına görə təmizlik edirik, nağar filan, yeniləşmə. Yox, əslində, mart ayında bütün xəstəliklər agresivləşir, yəni remissiya fazasından çıxıb aktiv faziyaya girir. Məsələn, ən azı götürük psixotrop xəstəliklər. Lor dildə demək istəmirəm o xəstəliyi, bəzən onlara deyirik, belə də sinir-psixi xəstəliklər. O ayanıqlığı yaz fəslinə təsadüf edir. Ürək damar xəstəlikləri, reumatizm xəstəlikləri, reumatoid poliartritlər. Demək olar ki, orqanizmdə rast gələn bütün xəstəliklər fəsillərə görə bölüşürsə, bu yaz və payız aylarında və cinsiyyətə görə bölüşürsə, qadınlar hamilə qalanda bütün xəstəliklər üzə çıxır. Bəli, bax elə yəni əksər xəstəliklər də biz bildik ki, yayda daha çox da payızda özün bürüzə bilir, yazda, yazda da. Amma yayda da bəzi xəstəliklərdən qorunmaq lazımdır. Məsələn, dəri xəstəlisində xəstəyi olanlar, Allah göstərməsin, dəri xərçəngi olanlar filan, bunlar günəş şüasından tam uzaqda olmalıdırlar. Davleni xəstələri, yəni təzyiq xəstələr, günəş şüasından tam uzaqda olmalıdırlar ki, yenə deyirəm, 240-dan gəzir, heç nə bilmir, orada o hemorragik insult, buna açıqlama verirəm. Damarın cırılıb qanın birbaşa beynə tökülməsi an məsələsidir ki, bu 99% ölümlə nəticələnir. Bəli, bəli. Orada həyatı xilas eləmək çox çətin olur. Allah qorusun və elə ona görə də mən həqiqətən bunu bütün tamaşaçılar adından söyləyirəm ki, təşəkkürlər sizə. Təşəkkürlər ki, bugün məscidimizin tam mərkəzində Yovşan klinikası kimi bir klinika artıq fəaliyyətə başlayıb və mən hər dəfə söyləyirəm, bugün də istəyirəm ki, bax, Xoşbəxt xanımın özü şəxsən vurğulasın. Mənə belə deyək, reklam çarxında görənlər də, kənarda elə belə Şuvax şəhərində tam mərkəzdə də deyək, keçənlər də deyirlər ki, Mikayıl çox belə deyək, kənardan dəbdəbəli bir binası var Yovşan klinikasının. Qiymətlər də yəqin ki, orada başqa cür olar. Xeyr, qətiyyən elə deyil. Özəl klinikadır, qiymətlər çox bahadır deyibən keçməyin. Zatən mən hər dəfə söyləyirəm ki, qiymətlər çox münasibdir. Mən valla getdim orada canlı şahidi oldum da, o resepsiyonda yaxınlaşdım.
qiymətlərə baxdım. Orada həm tablo da var, eyni zamanda soruşanda da görürsən ki, qiymətlər müqayisədə digər klinikalarla müqayisədə o qədər sərfəlidir ki, mən istəyirəm belə Xoşbəxt xanımın özü şəxsən söyləsin. Bəli, dediyiniz kimi çox-çox. Məsələn, bu yaxınlarda bizə bir allergoloq gəlmişdi. Allergoloq baxdı, ən çox yoxlatdırdı vitamin D-ni, ferritini filan, bəzi məqamlar var o analizlərdən. Sonra mən çağırdı, Xoşbəxt xanım, çox imkanlısınız, dedim, nə olub? Dedi ki, siz niyə görə vitamin D-ni 25 manata qoymuşsunuz? Hər yerdə 50 manatdır. Dedim ki, biraz oturun, mənə haq verəcəksiniz. Biraz keçdi, gördü buna müraciət eləyən xəstələrin bir 10-dan 5-i verir, 5-i vermir, deyir, pulum yoxdur. Deməli, 25 manata hələ. Dedim ki, gördünüz ki, mən münasib qoymuşam, hələ 25 manata yox, 50 manata qoysaydım, 10 nəfərdən bir də gedib verməyəcəkdir. Mən indi onu adla demək istəmirəm, yəni belə deyək də, onun tibbi terminlərdən deyə bilməyəcəm, ona görə bu cürdə deyə bilməyəcəm. Mən orada, belə deyək, müəyyən o laboratoriyada o analizlərin qiymətlərini öyrəndim. Çünki mən bir 6 ay, 7 ay öncə də paytaxta da klinikaların birinə müraciət etmişdim. Qiymətləri görəndə bir daha yenə soruşdum ki, həqiqətən mi, orada indi müəyyən qan analizi var, müəyyən analizlər var ki, laboratoriyada çalışan özdə bir professor da var idi həmin vaxtı. Orada bir açıqlama da verirdi pasiyentlərə, eləcə də biz reklam çarxını çəkəndə. Bir daha vurgulamaq istəyirəm ki, əziz cənublular, cənubumuza yaxın yaşayan sakinlər, bölgələrdə yaşayanlar, qiymətlər çox münasibdir. Çünki siz kənardan gəlirsiniz deyə mən vurguladım Beyləqandan, Saatlıdan, Sabirabaddan və bu baxımdan da Yovşan Klinikasının rəhbərliyi düşünüb sizin yol haqqınızı da düşünüb ki, yol gəlir, yol gedir. Ona görə də qiymətlər çox münasibdir. Təşəkkürlər Yovşan Klinikasına söyləyirik və qısa reklam fasiləsinə ayrılırıq. DSP Electronics-in Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğu ilə axşamdan axşama reklamlardan sonra davam edəcək. DSP Electronics-in Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğu ilə axşamdan axşama reklamlardan sonra davam edir. Sen ben sana yalın ayağa çaldım.
güzel mahnı Tural, ne güzel mahnı, sözleri de güzel, melodiyası da güzel. Teşekkür teşekkürler. İsterim bir kısacı da olsa müellifem. Buyur. Öz teşekkürümü bildiririm. Demek Nurlan Hatemoğlu, Nurlan Hatemoğlu, Hatem Nəboğlunun evladıdır. Atabalı yaradıblar mahnını. Eşk olsun. Yeni bir mahnıdır. Bax, elə istirahat eləmirəm ki, Mikayel bu mahnının klipini çəkirik, bu mahnı hazırladım. Yeni mövsümə Hatem müəllimlə yeni bir mahnılar gözləyirik. Çalışmaq lazımdır da. Əlbəttə ki. Yaşdaşanda o qədər istirahat eləyəcəyik ki, ay Mikayel. Oh, oh, oh.
Təşəkkürlər, təşəkkürlər. Zahid Qubadlı, xoş gəlmişsən. Buyur, əyləş. Və süngərli mikrofon zaten var idi orada. Buyur, buyur. Axşamın xeyir olsun, xoş gəlmişsən. Axşamın xeyir olsun, tamaşaçılarımı salamlayıram, qonaqlarımızı salamlayıram. Sizi əlaqsız salamlayıram. Var olun həmişə. Təşəkkürlər. Deyəsən, tıxac var idi şəhərdə. Ona görə bir balaca yubanmışsan, amma eybi yox. Əsas odur ki, gəlib çıxmışsan. Bəli, dəyərli tamaşaçılar, Zahid Qubadlının gözəl ifası ilə davam edirik. Qısa reklam fasiləsindən sonra dəyərli qonaqlarımızın hər biri var olsunlar. Bu axşamda MTV-də, axşamdan axşama şovusunda yenə bərabər şəkildə mən təklif edirəm ki, yenə gözəl bir musiqi ilə davam edək. Daha sonra danışacaqlarımız var. Amma mən istəyirəm Zahiddən soruşum, daha sonra ifa ilə davam edəcəyik. Zahid, dincəlmişsən bu ya, yoxsa hələ bundan sonra? Yox, valla, hələ dincəlməmişik. Bundan sonra da baxıraq, da ya qismət. Yaradcılığında nə yeniliklər var? Yaradcılığım elə başdan hələ yenilikdir də. Yəni? Məsəl üçün, yeni mahnılardır. Payızda inşallah solo konsert hazırlaşıram. Solo konsert, harada olacaq? Sarayların birində. Dəqiqləşdir, bu cürə görək necə olur. Eşq olsun, uğurlar və təbii ki, mən istəyirəm Aydanın performansı ilə yenə gözəl bir ifadə edəyək. Bu dəfə skripkasız olacaq ilk dəfə bu mahnı sizin efirinizdədir. Siz mənə icazə vermirlər hələ bu mahnı ifa eləməyə. Gəlsin, mahnımızı ilk dəfə oxuyacam. İlk dəfə, bəli, sevə-sevə dinləyək. Fərhad, keçdin skripkə. Bizim aramızda olan sevgidir, gözəl bir ifa. Xeyirli uğurlu olsun. Beyləyin oxudu, götür. Maşallah, gözəl də ifa eləmsən.
Ümumiyyətlə yaradıcı bir insan əgər yani səsi varsa və o eşitmə qabiliyyəti varsa, ritmi varsa, musiqiçidən söhbət gedirsə, oxuya da bilər. Niyə də oxumasın? Və zəhmətkeş xanımdır İmkan müəllim. Gör neçə ildir indi biz də məclislərdə oluruq. Fərad, sən də ara sıra oxuyurdun ha. Yoxum bura. Mən bir mahnı oxumuşam. Mənim həyat yoldaşım mahnısı. Gör. Bəli. Elə bir məclis olmuşdu ki, bir yerdə olanda istəməsinlər. Elə bir məclis var idi. İstəyirlər. Son vaxtlar niyə oxumursan? Oxu da. Əslində son vaxtlar tanı bir iki mahnı ifa etmişəm. Trendə düşüb. Trendə sağdan davam elətdim. İstəmirəm ki, oruyam işləri. Bəli. Yo, mən də oxuyuram, amma sadəcə onun mahnım var idi. O part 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 yazır. Yo, çox zildən oxudu və əlimdə nazik biraz. Yaxşı idi. Hə. Əyib yox. Tanalım zil götürmüş. Zildən götürmüşdüm abi eyvə. Yox, əslində Mikail qardaşımın çox gözəl musiqi yazmaq. Yaxşı, yəni həm söz, həm də musiqi. Mən neçə nəfər oxuyub? Vüqar qardaşımız oxuyub sənin mahnılarını. Eynən, eynən. Şahid olmuşam, çox qəşəng yazırsan, həqiqətən. Təşəkkürlər. Qələmin də güclüdür. Təşəkkürlər. Xoşum gəldi. Sənin də qələmin var. Xoşum gəldi. Sənin də qələmin var. Bəli, mən dəyərli sponsorlarımız haqqında bir daha məlumat vermək istəyirəm. Verilişimizin sponsorlarından ilk olaraq DSP haqqında danışmaq istəyirəm ki, DSP bir elektrik məşhədi avadanlığı içərisində dünya brendidir və bugün DSP-dən təqdim olunan hər bir elektrik məşhədi avadanlığı yüksək keyfiyyət və zəmanətlə Sədərəyə Ticarət Mərkəzi Şirinət Bazarı Sıra 19-un girişi mağaza 162-163 ünvanından tapmaq mümkündür. DSP-də həm toptan, həm də pərakəndə satış var. Eyni zamanda DSP.Azərbaycan Instagram səhifəsi var ki, həmin Instagram səhifəsi vasitəsilə yetərincə məlumat əldə edə bilərsiniz. 070-777-0303 nömrəsi aktivdir. Əlaqə saxlayın. Digər bir sponsorumuz Yovşan Klinikasıdır. Canımızın tam mərkəzində Biləsuvar şəhəri Heydər Əliyev Prospekti 333 ünvanında yerləşən Yovşan Klinikasında qiymətlər çox münasibdir və bir az bundan öncə dəyəri Xoşbəxt xanım və eləcə də mən də məlumat verdik ki, kənardan, yəni özəl klinikada deyib keçməyin ki, qiymətlər baha olar, qiymətlər çox münasibdir. Eyni zamanda tibbi avadanlıqlar müasirdir və müasir tibbi avadanlıqlardan yetərincə kifayət qədər dolğun şəkildə məlumatda olan peşəkar həkimlərimiz də Yovşan klinikasında çalışırlar. 055-558-08-09 nömrəsi aktivdir, əlaqə saxlaya bilərsiniz. Bir az bundan öncə, Xoşbəxt xanım, biz danışdıq təzyiq xəstəliyi haqqında, amma müalicəsi necə aparılır? Bax, bu yönümdə cavab istəyirik sizdən. Bayaqları mən dedim, əgər hansı xəstəlik olursa olsun, o xəstəyə baxım vacib bir məsələdir. Məsələn, biz onu öz həyatımızda hələ həkim kimi qoyuram. Mənim atam şəkər xəstəsi, davlin xəstəliyi olub. Sizin dediyiniz kimi, anam təzyiq xəstəsidir, xalam. Və bizim ailəmizdə hələ 7 uşağı, bizim birimizə də Allaha şükür o xəstəlik yoxdur. Çünki baxım məsələsi, düzgün qidalanma, düzgün həyat tərzi o demək deyil ki, siz o genetikanı daşıyacaqsınız. Genetikanın meydana çıxması üçün fenotip lazımdır. Fəlsəfədə bir üç qanun var, inkar qanunu, əksliklərin vəhdəti və ziddiyyəti, kəmiyyət dəyişkənliyinin, keyfiyyət dəyişkənliyinin çıxması. Yəni, belə bir misal var, iki musiqiçi ailəsindən doğulan uşağın birinin musiqiçi ailəsində, digərinizə meşədə böyüdüblər. Musiqiçi ailəsində böyüyən uşaq unikal bir musiqiçi olub, ailəsindən də üstün o genetikasını meydana çıxardan mühitdə. O bir ses belə səs belə yaranmayıb, söz belə yaranmayıb. Yəni, bu demək yenə deyil ki, genetikadan daşınaq. Biz istənilən mühitdə genetikanın meydana çıxması üçün mümbit şərait lazımdır. O şəraiti yaratmayaq. Bunu qoydum kənara. Və əgər bir insan hipertoniya xəstəsidirsə, artıq biz onun müalicəsini, yenə deyirəm, Azərbaycan Respublikası Avropa Assosiasiyasına daxildir, kardiologiya assosiasiyasına və o assosiasiyanın protokollarını əsasən müalicə metodlarını seçir. Əvvəlcə o müalicə metodlarını seçməmiş biz xəstənin təzyiqin hansı mərhələsində yoluxmasını bilməliyik. Və bunu bir dönə-dönə vurğulayıram. Əgər bir insan 140-90 təzyiqlə gəzirsə, mən təzyiq xəstəsiyəm deməyə onun ixtiyarı yoxdur. O, birinci stadiya hipertoniya xəstəsidir. Birinci stadiya. İkinci stadiya hipertoniya xəstəsi artıq başlayır. Deməli, 140-90, 159, belə gəlir, deməli, 179-159-a qədər. Bu üç olur birinci hipertoniya xəstəsi. İkinci gəlir 160-100 və 179-109. Üçüncü hipertoniya xəstəsi gəlir. Sistolik təzyiq 180-10-dan yuxarı, ona böyük bərabər, baxın, ona böyük bərabər və aşağı təzyiq 110-10-a böyük bərabər, artıq yüksək risk
faizi daşıyır o. Yani 200'dən 240'dan danışırıq. Artıq biz yenə də salırıq. Üzr istəyirəm. Bəli, bəli. Yəni boşa verilir. Elə bir yerə salırıq. Biz onu düşünmürük kimi, bilərək kimi özümüzü odatırıq deyə bilmərəm. Və müalicə bunu əsasən seçilir. Birinci növbədə düzgün qida rejimini təyin eləmək, duzdan uzaq olmaq, duzlu qidalardan, yağlı qidalardan uzaq olmaq, xolesterolu azaltmaq, aktiv həyat tərzinə keçmək, siqaret çəkməmək, tütündən uzaq olmaq, deməli, stres faktoru yaşamamaq, əmək və iş rejimin düzgün nizamlamaq ki, bayaqları hər biriniz deyirsiniz. Biz bunu eləyək, sonra istirahat eləyərik, bunu eləyək, sonra hər birinizə uzun ömür, can sağlığı arzu eləmək kimi. Amma elə şey var, siz orada bunu eləyib, sonra istirahat eləməyə vaxt atmayacaqsınız. Allah onu göstərməsin. Yəni, bunu eləyib, istirahat eləməyə vaxt atmaq lazımdır. Sağlam olmaq lazımdır ki, o əməyinizdən zövq alasınız. Həyatdan mən həmişə deyirəm, həyat günü-gündən o qədər gözəlləşir ki, ondan zövq almaq üçün insanın birinci var dövləti onun sağlamlığıdır, ikinci var dövləti düzgün təlim tərbiyəsidir və onu evladına aşılamasıdır. Bundan gözəl mən var dövlət və həyat tanımıram. İnanın mənə, bundan gözəlin tanımıram. Və bayaqları mən hipertaniya xəstəliyi haqqında danışanda izolə olunmuş hipertaniyanı danışmadım. İzolə olunmuş hipertaniya xəstəliyi nə deməkdir? Xəstə gəzir 200-ün 60-ına. Bilirim, mən təzqim yoxdur ki, aşağı təzqim 60-dır. Xeyr, istəyir sistolik təzqin, istəyir diastolik təzqin. Hansı məqamda olmasını əsasən biz təzqiq diagnozu qoyuruq. Məsələn, xəstə 180, 200, 60-dan gəzirsə, biz ona 3-cü hipertensiyon xəstəlik qoyuruq. Və yaxud əksinə, xəstə gəzir yuxarısı 100-dür, aşağısı 110-dur. Biz yenə də ona 3-cü hipertonziyon sindromu qoyuruq. Yəni, axırıncını qoyuruq da, axırıncı risk faktoru. 3-cü dərəcəni qoyuruq. Bayaq dediyim ki, müalicədə birinci özün həkim olursam, ikinci ailə həkim olmalıdır. Yəni, ailədə bir hipertenziyon xəstəksə ona diqqət eləməlidir, vaxtdaşır onun qidalanmasına, həyat tərzinə diqqət eləməlidir. Və üçüncü, gözəl həkim. Həkimlər neyinir? Bayaq dediyim kimi, 18-ci ilin Avropa Assosiasiyasının protokollarına əsasən kombinə olunmuş. Kombinə nədir? İkili terapiyadan istifadə edirlər. Monoterapiya var bir dərmandan, bir də kombinə olunmuş terapiya var. Əsasən biz angiotensin çevirici preparatların, antagonist kalsilərinin kombinasiyası, orada istifadə olur angiotensin çevirici preparatlar, antagonist kalsilər, beta blokatorlar, angiotensin blokatorlarının çevirici blokatorlar, deməli, alfa-adrenoblokatorlar, hətta müalicə tabi olmayan təzqiqlərdə biz verashpiron deyilən dərman veririk. Müalicə tabi olmayan xəstəliklərdə. Və yenə deyirəm, burada sərfəli, səmərəli kombinasiyalardan danışırlar. Angiotenzim çevirici preparatların, antagonist kalsilərdən, diuretiklərdən, diuretik sidik qovucu deməkdir. Tiazid, tiazidə bənzər sidik qovucular və digər sidik qovucular. Angiotenzim çevirici preparatların, deməli, beta blokatorlarla kombinasiyası. Ümumiyyətlə, kombinasiyası. Və sual çıxa bilər. Nədən elə kombinasiyadan danışırsınız 140 təzqiqdə? Siz danışmırsınız, yəni bir monoterapiyadan. Monoterapiyanı biz kimlərə aparırıq? O insanlara ki, onlar 70-dən 80-dən yuxarı yaşdır. Riskdirlər. Biz ona artıq dərman verə bilmərik. Şəkərli diabet daşıyırlar. Allah göstərməsin, xərçəng xəstəliyindən xəstədirlər. Allah göstərməsin, böyrək çatmamazlığı xəstəliyindən xəstədirlər. O böyrək çatmamazlığı özü enində sonunda dializə və donor böyrəyə gətirib çıxarır. Və yaxud hamilədir, ona əks göstərişdir. Əks göstəriş olan xəstələrə ancaq monoterapiya veririk. Demək olar ki, kombinə olunmuş terapiya və düzgün həyat tərzi seçirik müalicələrdə. Təşəkkürlər, dolğun şəkildə cavablandırdınız. Eşq olsun, ümumiyyətlə, aktiv həyat sürmək lazımdır. Yəni, oturaq həyatdan daha çox yaranır. Mən bilirəm ki, mütəmadi olaraq Zahidlə mənim münasibətim belə deyədi. Verilişdən kənarda da yaxşıdır. Biz tez-tez o aktiv həyatla məşğul oluruq, at çapmaq falan. Yəni, inşallah bu yayda gedər yerə bərabər. Dorğulamasa, bəli, hər şey gözəl olacaq. Hazırda nə qədər vaxtımız var? Var mı vaxtımız? Mən istəyirəm bir mahnı dinləyək. Fərhad Tufandan yenə bir gözəl ifa, sonra davam edəcəyik. Fərhad Tufan, buyurun.
Teşekkürler. Fərhad Tufan, çok sağ ol. Ve hazırda kısa reklam fasiləmiz var. Təklif edirəm ki, reklam fasiləsindən dərhal sonra yenə gözəl ifalarla qayıdış edək. Reklamlar. DSP Elektroniksin, Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğuyla axşamdan axşama reklamlardan sonra davam edəcək. DSP Elektroniksin, Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğuyla axşamdan axşama reklamlardan sonra davam edir. Teşekkürler Dilo Dilo. Ümumiyyət bir sual vermek istedim. Bizim musiqisi dostlarımız, bugünkü qonaqlarımızın her biri cevablandırsınlar. Bax, Fərhadın ifa etdiyi o mahnılarda, eləcə də Tural'ın da biraz bundan öncə həm skripka ilə, eyni zamanda öz ifası ilə mahnılarını təqdim etdi. Eləcə də Zahid qardaşımızın da gözəl ifasını dinlədik. Ümumiyyətlə, mahnı təklif eləyəndə, elə Tural səndən başlayaq cevablandırmağa. Ki bir mahnı təklif edirlər sənə. Hansı ki bizim qulaq yaddaşımızda olan mahnılardan ki Tural bunu oxu. Ümumiyyətlə yəni onu dərhal oxuyursan yoxsa ümumiyyətlə onun öncə ifaçılarına qulaq asırsan. Çünki olur da yəni elə ifaçılar var ki dərhal götürüb oxuyurlar və sonra iradla qarşılaşırlar ki axı bizim qulaq yaddaşımızda olan mahnılardır. Niyə sən bu mahnıya məsələn belə yanaşmısan? O mahnının kantası olur da. Bəli. Məsələn mahnının kantası olur. O mahnının kantasına əl vurmamaq şərti ilə
onu düzgün şəkildə çatdıranda tamaşaçıya, onda o yaxşı qəbul olunur. Yox, onu götürürsən, dəyişdirirsənsə, orada başqa melodiya əlavə edirsənsə, onda bu düz gəlmir də. Ümumiyyətlə, seçimi özün edirsən, yoxsa məsləhət edirlər sənə? Yox, mütləq mahnılarda seçim edirəm, sonra məsləhətləşirəm, bir dənə buna qulaq gör necədir. Öz ətrafımda olan dostlar, musiqiçilər, zövqlü insanlar, mahnı göndərəm. Belə bir, məsələn, bundan əvvəl bir mahnı oxudum, Nurlan Hatəmoğlu musiqisi. Gözün sənə də xoşuma gəldi o mahnı. Çox gözəl. O mahnı, məsələn, onu mahnını mənə təqdim olunanda bir neçə insanlara göndərdim ki, hələ mahnın kantasın ki, bir dənə dinlə gör necə mahnıdır. Hamı qulaq nə qəşəy, zövqlü mahnı, arimbi üslubunda olan mahnıdır. Mən yeni mövsümə bu mahnıların sayını çoxaldıram, biraz janr dəyişikliyi eləyərəm. Yəni, daha çox arimbi üslubunda olan mahnılar, baxıram ki, biraz nəsə mənim ruhumu oxşadı yəni. Mən ilk dəfə idi elə arimbi üslubunda oxumuşam mahnı və seçim olaraq, üslub olaraq mən o üsluba keçirəm yavaş-yavaş. Artıq kliplərdən də elə başlayıram. İnşallah yenə uğurlu olacaq, çünki sənin yanaşman hər zaman uğurlu olub, Tural dostum. Zahid qardaşım, bax, illərdir ki, səhnədəsən, illərdir ki, sənətdəsən. Heç olubmu ki, məsələn, bir təklif edərlər ki, Zahid, bu mahnını götür və bu mahnını ifa elə və sən düşünəsən ki, yox, bu məndə, bu yaxşı alınar, bu yaxşı alınmaz və yaxud da bunu artıq ifa ediblər, bunun bir möhürü var. Bu alət elə alətdir ki, bir alətə yəni yaxın gələdə. Məsələn, stripa üçün mahnılar, sola ifalar başqadır, saz üçün başqadır. Klarinetin mahnıya birinci xarakter uyğun gələr ki, alətə. Onda ifa edin, bəzi adam bildi-bilmədə falan şey çal, yaxşı alınar, amma mən fikirləşirəm ki, məsələn, uyğun gələ birinci alətə sonra. Ona görə də təkliflər olub da elə, amma yəni bəziləri qəbul olunub. İmtina etdiklərin də olub. Əlbəttə, hətta yəni yenə də deyirəm, bu alətin xarakterindən asıldı o. Hər mahnı axı olmaz, tox ki, deyirəm ki, klarinetdə yanıq şərin çox, məsəl üçün deyirəm, hər alətin öz məhsulu var. Bəli. Ona görə də, belə-belə ki, indi müğənnilər olsun və yaxud ifaçılar olsun, hər ənin bir tutduğu bir üslub var, yol var, onu onunla qəbul ediblər. Başqa cür eləyəndə, məsəl üçün deyilərə falan şey səndə alınmadı. Ona görə görə insan özü... Ölçüb bitsin öncədən. Bəli, təşəkkürlər. Aydan, bax, müxtərin mahnıları ifa edəmsən. Ümumiyyətlə, o təklif sənə gəlir, yoxsa sən özün seçimini edirsən ki, bax, bunu oxuya bilərəm və yaxud da bunu ifa eləyə bilərəm, bu məndə daha gözəl alınar. İlk öncə, illər öncə bütün mahnı təklifləri, yəni məsləhəti Cavanşir Məmmədov verirdi mənə. Buradan salamlayıram Cavanşir Məmmədov. Bəli, Respublikamızın əməkdar artisti. Bəli, bəli, mənim əziz rəhbərim. Bir neçə gün bundan öncə qonağımız da olmuşdur. Nə gözəl. Amma indi solo kariyerdayım deyə %100 mamıçkan məsləhət edilir hamısını. Anandan alırsa məsləhət edir. Musiqiçidir yoxsa? Əlbəttə ki, mənim anam Dövlət Televiziyasının 25 il birinci dərəcəli rejissordur. Eşq olsun, salam. Adı? Nərgiz Cabbarlı. Nərgiz xanıma buradan quzaq dolusu salamlar olsun. Və Aydan, uşaq yaşlarından təbii ki, skripka... 6 yaşından skripkaya başlamışam. Ondan öncə də belə deyim, gözümü açıb Dövlət Televiziyasını görmüşəm. 40 günüm çıxmamış oradaydım elə. İfaçılığın bəs nə vaxtdan başladı? İlk olaraq Nisa xanımın verişində çıxdım. Onda məktəbdə oxuyurdum. 7-də, 8-də roliklə çıxdım. Daha sonra Cavanşir müəllim dəvət elədi öz dəstəsinə. 15 il Cavanşir müəllimdən işlədim. İndi soladayım. Eşq olsun, uğurlar və yeni mahnının klipi də inşallah ərsəyə gəlsin, elə yayımlayarıq bizim verilişimizdə. Fərhad Tufanla mən günlərin birində, təbii ki, illərdir ki, biz yol yoldaşıyıq, şənliklərində bərabər iştirak edirik, elə qastrolar da olub, yəni xarici ölkələrdə də bərabər şəkildə olmuşuq eyni zamanda. Və günlərin birində elə bərabər şəkildə avtomobildə Sabirabad rayonuna gedirdik. Bir mahnı hansı ki Fərhaddan sonradan, mən bunu hər dəfə söyləyirəm ki, ilk olaraq Fərhad ifa edib. Mən buradan üzümü tuturam saz ifaçılarına. Mən eşitmişəm, qulağıma da çatıb ki, verilişləri düzdə izləyə bilməmişəm. Sonradan mənə deyiblər ki, filan saz ifaçısı dedi ki, ilk dəfə də mən götürdüm, ifa edim. Xeyr. Deməli, mahnının hansı mahnıdır? Hind mahnısıdır, adını tam bilmirəm. Melodiyası da ayrar, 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 ayrar. Bu mahnını mən dinləmişdim. Hələ o mahnı geniş bir sat almamışdı, dinləməmişdilər. Rastıma çıxmışdı. Fərhada dedim ki, Fərhad, bu mahnı səndə gözəl alınar.
sən bunu götür. Çünki Fərhadın meydan girdiyini görmüşük. Yaxı, biz istər efirlərdə, istər eşənliklərində onu bilirik ki, meydan girdi. Xüsusi performansı ilə seçilir. Ona görə dedim, bu mahnı səndə gözəl alınar. Özü də mən dedim o mahnını. Və sonra götürdü, ifa elədi. Sonra da ifasılar götürdülər. Sonradan saz ifasıları başladı. Sonra söz yazdırdılar, oxudular. Söz yazdırdılar, oxudular. Nəyi söyləmək istəyirəm ki, bəli, mənim məsləhət deməyək, mənim təklifimlə Fərhad götürdü, ifa elədi. Mənim bəs xəbərim olmadan Fərhada təkliflər gəlibmi ki, bu mahnı, bu mahnı və Fərhad onu qəbul eləyib və yaxud da etməyib? Əlbəttə. Elə götürə həyatımın nəfəsi mahnısı var. Biraz bundan öncə trend olan mahnını ifa elədi. O ümumiyyətlə bu həyatımın nəfəsi mahnısı da çox sevilir. Haradasa üst-üstə hesablasan, mən o gün baxdım bir səhifədə TikTokda, deməli 12 min götürüb video çəkiblər, 12 min video, klip, rolik kimi. Birinci videonu vuranda 15 milyondan yuxarı izlə, tək birində 15 milyondur. Üst-üstə hesablasan, haradasa 400-500 milyonu keçib. Hə, çox izləyiblər, çox da sevilir də. Yəni, təkliflər olur. Ancaq bəyək Zahid qardaşım qeyd elədi, baxır hansı mahnı düşər, hansı mahnı saza. Məsəl üçün, bax, mən bəyək biraz bundan qabaq ifa elədiyim, rəhmətli Şəfanın mahnısı idi, bilirəm gələn deyilsən. Gördüm ki, məsələn, xarakter uyğun gəlir, biraz qəmli, bir balaca səs uyğunluğu var sazın musiqi ilə ifa elədim. Ancaq yenə musiqi var ki, sazda ifa eləyərsən, məsələn, alınmaz. Ümumiyyətlə deyərlər ki, gələk bunu ifa eləməyədiniz, toplum şəkilində. Ancaq belə təkliflər olur, yaxşı təkliflərə sizin təklifiniz kimi, təkliflərə qulaq asıram. Çünki mən özüm də gördüm ki, bu mahnı tutar, tutdu da, yaxşı da, alındı da. Elə yaxşı olandan sonra, ürəyimcə olandan sonra və İşıq yolu deyək də, belə musiqi deyincə, bu çörək. Çörək varsa, işıq yolu varsa, niyə ifa eləməyək ki, əlbəttə ki. Bir mövzuya da toxunacağım, daha sonra davam eləyəcəyik. Bəs az olsun, vaxtımız azdır, elədirmi? Yaxşı, bu mövzu haqqında digər verilişdə danışarıq, belə deyək də, növbəti dəfə gələndə növbəti bir ifanı təbii ki, Zahid qardaşımızdan dinləyəcəyik. Buyur əzim, meydan sənin. Thank you.
DSP Elektroniksin, Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğuyla akşamdan akşama reklamlardan sonra devam edəcək. DSP Elektroniksin, Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğuyla akşamdan akşama reklamlardan sonra devam edir. Teşekkürler. Var ol Aydan, teşekkür. Çok sağ ol. Ve ben istedim bizim Xoşbəxt Hanım, tanınmış terapeutimiz, bir daha Yovşan Klinikasında olan belə deyək, münasib qiymətlər haqqında məlumat versin. Daha sonra verişimizin yekununu Fərhad Tufanın gözəl bir ifası ilə bitirəcəyik, yani yekun vuracaq. Qiymətlər haqqında bir daha mən istedim xüsusi, çünki bu daha çox maraq doğurur. Mikail müəllim, siz bilirsiniz ki, mən həmişə deyirəm, aparıcı kimi bizim bölgənin sevimli, favorit bir aparıcısınız. Bu bir mənalı və bizim ailə ilə çox yaxın bir insansınız. İnsan kimi siz orada olanda gördünüz ki, qiymətlər necə gözəldir. Amma yenə də o xalq arasında o tendensiya durur.
burada bahadır, burada bahadır. Biz bilmirik onu ki özel hardan kaynaqlanır, onun kaynağını bilmirik. Amma mən buradan üzümü tuturam bütün Azərbaycan xalqına, Cənub bölgəsinə. Vali Məlim Mirzəzadə bir söz dedi, Respublikamızın baş onkoloqu, tibb elmləri doktoru, bəli, dünya endokrinologiyanın cəmiyyətinin daimi üzvü. Dedi ki, bu xəstəxana təkcə bölgəsinə yox, öz cəmatına yox, bütün Azərbaycana xidmət edəcək. Bu gün belədir. Allah qoysa bir dəfə gələndə görərsiniz. Ucar, Zərdab, Kürdəmir, nə bilim Qarabağımız, Cənubdan Lənkəran, Bakı şəhər, Sumqayıtdan bizim xəstələrimiz var. Ancaq mən öz bölgəmizin insanlarına üst tutub deyirəm, mən bilirəm ki, canlılar zəhmətlə dolanan insanlardır. Mən bilirəm ki, zəhmətdə heç vaxt aşıb daşmır da, insan evlat böyüdür, oxudur, filan. Orqanizmə baxmaq var. Üçüncü dərəcə bəzən olur ki, heç vaxt istəmirəm olsun. Onların hər birinə üst tutub deyirəm, elə gün olur ki, mən olmur, elə gün olmur ki, mən orada şəxsi qəbulumu pulsuz eləməyim bir neçə nəfərə. Axı, mən də evlad oxuduram. Mən də zəhmət çəkirəm. Mən də səhərdən axşama qədər orada çalışıram. Bəli. Və oradan qazanıb aparıram. Amma məcburən görürəm ki, insanın pulu yoxdur. Deyirəm, mənim qəbulum sənə pulsuzdur. Bundan artıq olmaz. Ən azı bundan artıq olmaz. Və eyni zamanda yenə də üzümü tutub deyirəm, şəhərdə, daha yüksək klinikalarda 50-60 manata olan analizləri inanın biz qoymuşuq tam yarısına. Tam yarısına. Və sizə müraciət edirəm. Proqram UZİ-dən keçirsiniz. Qalxana bənzər vəzin, süd vəzinin, qarın boşluğun, çanaq boşluğun UZİ-si. Özünə xəstə gəlir, cəmi 40 manat ödəyir. Proqram UZİ olunur. Qalxana bənzər vəzin, süd vəzisi, qarın boşluğu, çanaq boşluğu. Çünki yoxdur da insanı öldürməyəcək ki. Başa düşürsünüz. Amma ayrı-ayrılıqda biz ona 20 manat qiymət qoymuşuq. 20 manata indi nə verirlər? Bazara girib çıxırsa 20 manata bir şey almırsan. Çünki inanın, mən sizə dəstəyəm klinika sahibi kimi. Siz də elə bir o klinikanın sahibisiniz. Yəni, mənim qardaşlarımın çox yaxınsınız. Ailəmizdə böyük hörmətiniz var. Doğrudan da bizim xəstəxanamızda, bizim yox, bizim Azərbaycan xalqının, bizim dövlət prezidentimizin yaratmış olduğu şərait sayəsində ərsəyə gətirdiyimiz o klinikada qiymətlər ucuzdur, keyfiyyət yüksəkdir. Əlbəttə, keyfiyyətə söz ola bilməz. Və hər bir şey öz elimizin, obamızın yəni, xidmətindəyik. Bunu bilsinlər bir mənalı. Var olun, bir daha. Və mən sizin hər birinizə, dəyərli qonaqlarımız, təşəkkürümü bildirirəm ki, yayın bu isti günlərində, bu isti axşamda vaxt tapdınız, gəldiniz. Təşəkkürlər hər birinizə, Tural Qismət, Zahid Qubadlı, eyni zamanda əzizimiz Aydan Cabarlı və Xoşbəxt xanım, var olun. Bilirəm ki, işləriniz çoxdur, həddindən artıq çoxdur. Klinikada həkimləri qarşılamaq, dəvətə həkimlər var. Amma buna baxmayaraq zaman vaxt tapdınız. Biz özümüz sizdən rica etdik ki, gəlin elə bizdə elə canlı-canlı məlumat verin. Bir də sizdən eşitsinlər, Mikaildən eşitsinlər, amma bir də sizin özünüzdən, rəhbərlikdən eşitsinlər. Fərhad əzizim, təşəkkürlər. Var ol. Sonda sənin gözəl bir ifa səslənəcək. Mən dəyərli sənətkarımız Əflatun Qubadovun bir mahnısını ifa edəcəm. Xoşuma gələn bir mahnısı var. Gəl, əziz insanım. Buyur, meydan sənin. We'll be right back.
DSP Elektroniksin, Biləsuvarda yerləşən Yovşan Klinikasının sponsorluğuyla axşamdan axşama bitti.